İranda yeni növ koronavirus nəticəsində ötən sutka ərzində 134 nəfər dünyasını dəyişib. Bunu İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Kiyaniş Cahanpur deyib. Cahanpurun sözlərinə görə ümumilikdə İranda bu virustan 3294 nəfər dünyasını dəyişib. Ötən sutkada 2715 nəfərin bu virusa yoluxması təsdiqini tapıb. Cahanpur qeyd edib ki, ümumilikdə 53183 nəfər bu virusa yoluxub və 4035 nəfərin vəziyyəti ağırdır. Nazirlik rəsmisi həmçinin 17935 nəfərin virustan sağaldığını bildirib.